Xəstəmizdə qalxına bənzər vəzidə aparılan əməliyyata bağlı olaraq, yəni zob əməliyyatına bağlı olaraq tək tərəfli qırtlaq iflici var idi və ona medializasyon laringoplastika dediyimiz əməliyyat elədik. Səs telini ortaya çəkdik ki, səsi dəyişsin. Əməliyyat yerli anesteziya altında xəstə ilə danışaraq icra olunur ki, xəstənin səsini eşidək, səsini kökləyə bilək. Xaricdən bir kəsiklə qalxana bənzər qığırdağın üzərinə bir pəncərə açıb içəriyə səs telinin arxasına xüsusi bir material yer edilir və səsin düzəlməsini təmin edirik. 1, 2, 3, 4, 5, 6, bir də məhkəmə adı. Heydir. Hey!